Aparıcı və prodüser Tarix Əliyevin ailəsində sevindirici və yadda qalan bir hadisə baş verib. Onun bacısı Fatimənin elçilik mərasimi keçirilib və ailə üzvləri bu xoş günü yaxınları ilə birlikdə qeyd ediblər. Bu barədə sosial şəbəkə hesabında paylaşım edən Tarix Əliyev yaşadığı hissləri izləyiciləri ilə bölüşüb. Aparıcı bildirib ki, həmin gün ailələri üçün xüsusi əhəmiyyət daşımaqla yanaşı, onun üçün böyük məsuliyyət də olub. O paylaşımında qeyd edib. Dünən ailəmiz üçün həm çox xoş, həm də mənim üçün məsuliyyətli bir gün idi. Allahın izni ilə böyüklərimizin razılığı əsnasında Fatimənin həyəsini verdik. Allah bütün qızları xoşbəxt etsin. Tolik bacısının həyatında atılan bu mühüm addımdan məmnunluğunu gizlətməyib. Ailə dəyərlərinə və böyüklərin xeyir duasına xüsusi önəm verdiyini vurğulayıb. Onun səmimi paylaşımı qısa zamanda sosial şəbəkələrdə maraqla qarşılanıb, izləyicilər və həmkarları ailəni təbrik edərək Fatiməyə xoşbəxtlik arzularını çatdırıblar. Qeyd edək ki, aparıcı prodüser Tarix Əliyev tez-tez ailəsinə bağlılığı və ənənələrə verdiyi dəyər ilə diqqət çəkir. Bacısının elçilik mərasimi də bu dəyərlərin bariz nümunəsi kimi izləyicilər tərəfindən müsbət qarşılanıb.